إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن. Müminin üç sifəti olar, üç xüsusiyyəti olar. Bir insanın möminlik haqqında iddiası olarsa, bu üç sifət, xüsusiyyət onda olarsa, bil ki, o mömindir. Birincisi, danışanda doğru danışmaq, düz danışmaq, yalan danışmamaq. Hətta danışdığı adam kafir olsa belə, qeyri-müsəlman olsa belə, başqa bir dində olsa, ona yalan danışmaz mömin. İkincisi, möminin xüsusiyyəti budur ki, vəd verdikdə, vədinə vəfa edər. Əhd-i peyman bağladıqda, əhd-i peymandan sadiq qalar. Vədə xilaf olmaz. İstəyir müsəlman olsun, istəyir qeyri müsəlman. Hətta kafir olsa belə, mömin olan şəxs vədə verdi, vədinə xilaf çıxmaz. Əhd-i peyman bağladı, əhd-i peymanla, əhd-i peymanın pozmaz. Üçüncü sifət isə mömində olan sifət, əmanətə xəyanət etməz mömin. İstəyir əmanəti verən şəxs müsəlman olsun, istəyir qeyri müsəlman. Bunun əksi nədir? Bunun əksi münafiqin sifətləridir. Danışanda yalan danışar, istəyir müsəlman olsun, namaz qılan olsun, ona yalan danışar. Çünki Hz. Əleyhisselam buyurur ki, mənim sizdən qorxum nə mömindəndir, nə kafirdən, qorxum münafiqdəndir. Mömin bəllidir, kafir də bəllidir, amma münafiqi tanımaq çox çətindir. İmam Əleyhisselam buyurur ki, odur, deyir, mənim qorxum sizin üçün münafiqdəndir. Münafiqin sifətləri nədir? Danışanda yalan danışar, istəyir onun danışdığı adam müsəlman olsun, istəyir qeyri müsəlman, kafir olsun, fərq eləməz. Vəd verdi, vədə xilaf olar, yəni əhd-i peyman bağladı, əhd-i peymanın pozar, istəyir müsəlman olsun, istəyir qeyri müsəlman. Və üçüncüsü də ona əmanət verildikdə, əmanətə xəyanət edər. Tarixə biz baxdıqda bu üç dənə, altı sifətdə, yəni bunun üçü müminə aiddir, üçü münafiqə. Baxın, tarixdə, İslam tarixində baş verən və dünya tarixində, bəşər tarixində baş verən olayların əksəriyyəti bu üç sifətdən baş qaldırır. Yalanlar, vəd verirlər, vədlərinə əməl eləmirlər, əhd-i peyman bağlılar, əhd-i peymanı əməl eləmirlər, əmanət verirlər, əmanətə xəyanət.